sıfatında çocuğa təhsil edir. Birbaşa sıfatın təhsilini məhv edir. Bugün ali məktəblərə qəbul imtahanları nəticələri, buraxılış imtahanları nəticələri təhsilin nəticəsi deyil, məktəbin nəticəsi deyil, təhsil nazirinin nəticəsi deyil. Bu hazırlık kurslarının ve repetitorların nəticəsidir. Ama nəticəsizliyi birbaşa məktəbin nəticəsizliyidir. Dəyərli izləyicilər, hoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamil Emindir. Qonağım isə təhsil üzrə ekspert Kamalan Əsədovdur. Kamalan bəylə ölkədə təhsilin səviyyəsi, bu sahədə problemlər və problemlərin aradan qaldırılması istiqamətində atılan addımların qanaətbəxş olub-olmaması ilə bağlı danışacaq. Kamalan bəy, hoş gördük sizi. Kamalan bəy, bugün yeni tədris ili başlayan gündür. Ötən ildə bilirsiniz ki, tədris ili başladı, ancaq bir müddət sonra fasilə verildi. Ümumiyyətlə, demək olar, ilin sonuna kimi dərs ili olmadı. Bu il müşahidələriniz necədir? Tədris ili sizcə davam edəcəkmi? Bildiyiniz kimi 2020-ci ilin mart ayında Azərbaycanda pandemiya səbəbindən ənənəvi tədris prosesi məsafədən təşkil edilməyə başladı. Bu da zəruri idi. Çünki təhsil ölkədə yeganə sahədir ki, öz ətrafında 2 milyon nəfərdən çox insanı birləşdirir. Təhsil bizim 4435 ortum təhsil məktəbimizdə 1,6 milyon şagird təhsil alır. Onlarla 150 min müəllim işləyir. Bizim əldəki ali təhsil müəssisəsində 186 min tələbəmiz var və onlarla 30 min yaxın müəllim işləyir. Bütün bu rəqəmləri nəzərə alsaq görərək ki, kifayət qədər böyük sayda insan hər gün aktiv dərs prosesində iştirak etdiyinə görə onların hərəkətini icazə vermək bir mənalı şəkildə yoluxma statistikasında öz təsirini göstərə bilər. Və sizin də qeyd etdiyiniz kimi, pandemiya dövründə biz 2020-ci ilin sentyabrın 15-ində, düz bir il bundan əvvəl bugün tədris prosesini ənənəvi qaydada, hibrid formatında təşkil etdik. Amma həmin vaxtda ölkədə yoxlama sayı artmağa başladı. Digər tərəfdən siz bilirsiniz ki, 27 sentyabrdan etibarən bizim zəfərlə başa çatan vətən müharibəmiz başladı. Və bu amillərin hər biri bizi yenidən məsafədən tədrisə keçməyə məcbur etdi. Və biz demədik ki, tədris prosesi dayandı. Xeyr, tədris prosesinin formatı dəyişdi. Əslində, Azərbaycan pandemiya dövründə ən çətin, belə deyək ki, fövqəladə vəziyyətdə belə təhsilin əl çatanlığına həyata keçirən, əl çatanlığını təmin edən yeganə dünyada ilk 10 ölkədən biri oldu. Təsəvvür edin, 2020-ci ilin martın 3-də dərslər dayandı, 11 martdan tele dərslər, aprelin 2-sində virtual məktəb, sonra Microsoft Teams proqramı vasitəsilə orta məktəblərdə, istirahat məktəblərdə, orta ixtisas təhsil müəssisələrində tədris prosesi bərpa edildi. Və birisi, burada bir məsələ var, bizim başqa alternativimiz yox idi. Əlbəttə, onlayn tədris prosesi keyfiyyətli deyil, bunu hər kəs bilir. Yəni, biz burada keyfiyyətdən danışa bilməliyik. Heç də hamının kompüteri, planşeti, telefonu, internetə çıxış imkanları yoxdur. Müəyyən fənlər var ki, onların texniki və təbiət fənlərini onlayn qaydada təşkil edə bilməsi çünki problemdir. Yəni internetdə bütün fənləri belə deyək ki, tədrisi onlayn qaydada mümkün olmur. Və biz sonradan yenə də 2021-ci ilin fevralın 1-dən bərpa etdiyi dərsləri və sonradan yenə yoluxma statistikası aprelin 5-dən bizi dayanmağa məcbur etdi. Bu proseslər bir neçə dəfə baş verir, amma biz 2021-ci ilin sentyabrın 22-si və 29-unda 2020-ci ilin martın 3-ündə dayandığımız yerdən başlayacaq. Orta məktəbdə söhbət gedir və Azərbaycan dünyada az sayılı ölkələrdəndir ki, bütün məsuliyyətini öz üzərinə götürərək tədris prosesini bərpa edəcək. Yəni, Azərbaycan təhsil sistemində düzdür. 15 sentyabr 1-2 gündür və mən bu münasibətlə bütün təhsil ictimaiyyətini təbrik edirəm. Amma bizdə tədris 15 sentyabrda yox, 22 sentyabrda başlayacaq. Düzdür, özəl qurumlar tez başlaya bilərlər, özəl liseylər, özəl məktəblərdə. Tədris prosesinin bir həftə əvvəl başlamasında qanunvericiyə ancaq məhdudiyyəti yoxdur. Və hesab edirəm ki, 22 və 29 sentyabrda Azərbaycanın bütün təhsil ictimaiyyəti təbii ki, pandemiya dövrünün qaydalarına riayət etməklə başlayacaqdır. Bu, böyük məsuliyyətdir, bu, böyük yükdür. Çünki hər gün biz yoluxmalarla bağlı rəqəmləri görürük, 2000-in üzərindədir, vəfat edən 30-dan çox insan var və onların hər biri bizim üçün doğmadır, əzizdir. Məsuliyyət məsələsidir və mən hesab edirəm ki, biz qaydalara riayət etməklə tədrisi bərpa etməliyik. Çünki tədrisin onlayn davam etdiyi müddət ərzində biz çox böyük itkilərə məruz qaldıq. Yəni, şagirdlərin sağlamlığı hər şeydən önəmli və vacibdir. Amma bununla bərabər, xüsusən 2-ci, 3-cü sinif şagirdlərinin zəruri biliyə əldə etməsindən bağlı ciddi problemlər var. Oxuma yazma vərdişləri aşağı düşür, riyazi biliklərini demək onlar ki, itiriblər, həyatlı bacarıqlarda müəyyən qüsurlar var, saatlarla kompüterin, planşetin qabağında qalmalarda fiziki problemlər yaradır. Bütün bunları nəzərə alaraq, bəli, biz mütləq şəkildə ənənəvi təhsilə qayıtmalıydıq.
Kemal Bey, bugün Azerbaycan təhsilinin səviyyəsi sizi qane edirmi? Region ölkələrlə müqayisədə təhsilimizin vəziyyəti necədir? Bilirsiniz, təhsilin səviyyəsini bir neçə biz alətlə yoxlayıb ölçə bilərik. Məsələn, nə ibarətdir ki, Azərbaycan bugün icbari təhsilə keçib. Yəni, yaşı 6 olan və fiziki imkanları, belə deyək ki, məktəbə getmək imkan verən bütün şagirdlər təhsilə rahat olmur. Təhsilin səviyyəsini biz nə ilə ölçürük? Təhsilin məhsul nəticəsini, yəni əmək bazarına daxil olan insanların bir iki bacarıqlarla bağlı. Azərbaycanda orta təhsil məktəblərində tədris, ali məktəblərə qəbul imtahanlarına uyğunlaşmır. Bu günləri orta məktəblə ali məktəbə qəbul imtahanları tamamilə bir-birinə, belə deyək ki, ayaqlaşmayan bir proses olaraq təşkil edir. Bugün Azərbaycan təhsil sistemi istəsək də istəməsək də, bəyənməsək də, repetitor və hazırlıq kurslarının asılı haldadır. Təbii ki, bugün orta məktəblərdə bəzi müəllimlər keyfiyyətli dərs keçmirlər ki, əvəzində uşaqlarla yanına hazırlıqa repetitor yanına gəlsinlər. Eyni zamanda repetitor qiymətlərinin baha olması bütün valideynlər üçün əl çatan deyirlər. Bunlar bizi qane etməsə belə, Azərbaycan oxuma yazma, yəni savadlılıq göstərsə görə dünyada iki yerdə olan ölkələrdən biridir. Yəni bütün şagirdlər oxuma yazma vərdişlərinə malikdir. Bu belə deyək ki, kifayət qədər səviyyə səbəbidir. Azərbaycanda bu günləri dərsliklər pulsuz olaraq şagirdlərə verilir. Yəni valideynlər vəsait xərc çəkmədən dərsliklə rahat olunublar. Azərbaycan PISA beynəlxalq qiymətləndirmədə kifayət qədər öndədir. Region ölkələrlə müqayisə edəndə bizim aşağı olduğumuz sahə orta məktəb deyil. Azərbaycan orta məktəb səviyyəsi və orta məktəb şagirdlərinin beynəlxalq belə deyək ki, olimpiyadalardakı uğurlarına görə öndədir. Amma bizim təhsil səviyyəsində geri qaldığımız, dünyadan ən az 30 il geridə olduğumuz sahə ali məktəblərlə bağlı. Təsəvvür edin, 20 il bundan əvvəl 11 sentyabr açıları var idi. Baxaq, 2001-ci il 11 sentyabrından 2021-ci il 11 sentyabr. 20 il ərzində dünyada hər şey dəyişdi. Texnika, texnologiya, hətta biz 30 ildən sonra torpaqlarımızı belə geri ala bildik. Amma Azərbaycan elmi, Azərbaycan Universiteti heç nəyi değişmir. Mən 2003-cü ildə bakalavr daxil olmuşam. 2007-ci ildə Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin bakalavr pilləsini, 2009-da magistratura bitirmişəm, 2015 doktorantura, yenə 2018 doktorantura. Mən 2003-2007-ci ildə nə keçirdimsə universitetdə, indi yenə də onu keçirlər. Özüm universitet müəllimiyəm. Təsəvvürəm, baxıram ki, proqramlarda 20 il ərzində işin değişmir. Yəni bizim təhsilin keyfiyyəti, təhsilin səviyyəsi baxımından orta məktəb bazasında problemimiz yox. Bu günləri baxın, ali təhsili bitirənlərin yalnız 42% öz ixtisası üzrə işləyə bilir. Problemin kökündə odur ki, ali təhsil müəssisələri əmək bazarının tələbinə cavab verən kadr hazırlamalı. Ali təhsil müəssisələri mühazirə mətnləri köhnədir, pis alır. Yeniliksi deyillər, ixtira və kəşflər yoxdur. Elmi tədqiqatdan ancaq kiminsə qohumusansa, tanışırsansa, ancaq bu şəxslər bu imkana malikdirlər. Bax, təhsilin bu səviyyəsində, elmi tədqiqat səviyyəsində ciddi problemimiz var. Kemal bəy, bir neçə gün öncə yazdığınız status mənim diqqətimi çəkdi. İndi də qeyd etdiniz o məsələ ilə bağlı. Orada qeyd edirsiniz ki, Azərbaycan təhsili, Azərbaycan məktəbi repetitor və hazırlıq kursları qarşısında məhv olub ölüb. Bu məqsədli şəkildə edilirmi? Bax bu təhsilin öldürülməsi, məhv olunması. Ümumiyyətlə bu məsələdə maraqlı şəxslər var mı? Əslində qalsa, burada bu o statusu yazandan sonra mənə görə ölkədə kiminsə xüsusi videosu istisna olmaqla ən çox paylaşılan və müzakirə olunan bir fikrə çevirmişəm. Mən bütün təhsil qruplarında və portallarında bunun geniş müzakirə olunduğunu gördüm və hətta özüm də müzakirədə iştirak etdim. Hər kəs mənə belə bir qabaq tutur ki, özün həm repetitorsan, həm də hazır kursun rəhbərsən, necə olur ki, bunu tənqid edirsən? Birisi necədir? Mən öz maddi maraqlarıma görə, şəxsi maraqlarıma görə ictimai maraqlara qurban verəcək bir şəxs deyirəm. Bu günləri, bax biz 10 il əvvəllə müqayisə aparaq. 10 il əvvəl uşaqlar yalnız 10-cu 11-ci sinifdə hazırlıq kursuna gedirdilər, repetitor yanına gedirdilər. İndi isə məktəbə hazırlıq qruplarında, yəni məktəbə başlamamışdır, uşaqlar hazırlığa gedirlər. Məktəbin bütün pillələrinə gedirlər. Niyə? Bunun bir məqsədi var. Bir, orta məktəb dərsləri ağırdır. Orta məktəblərin dərs yükü ağırdır. Ali məktəblərə qəbul imtahanları çətindir. Bəli, mən buna görə dedim ki, 1 il 6 aydan çox, yəni 2 ilə qədər bizim orta məktəblərimizdə dərs yoxdur, amma ali məktəblərə qəbul imtahanları nəticələri kifayət qədər yaxşıdır. Deməli, uşaqlar məktəbə getmədən belə bilirlər, deyə bilirlər. Söhbət ali məktəbə qəbul səviyyəsindən gedir. Amma bəs buna imkan olmayan valideynlər bu günləri orta məktəblərdə nələr baş verir? Müəllim dərsi keyfiyyətli keçmir. Mənim tanıdığım elə repetitorlar var ki, baha qiymətə dərs keçirlər. Kifayət qədər tanınmış adamlardırlar və onların yanına şagirdlər sinifə gedirlər və sinifdə dərs keçmirlər. Sinifdə vaxt öldürürlər. Əvəzində repetitor xidməti göstərirlər. Bax, bəlamız buradadır. Bu günlər hazırlıq kursları müəyyən kampaniyalar keçirirlər və uşaqları cəlb edirlər. Başqa variant bu komissiya marağıdır. Amma biz uşaqlara nə veririk? Ancaq əzbərləyici bilik,
Tarih ezberet dediği riyaziyatı Azerbaycan dili. Ama biz onu şahsiyet için formalaştırabilmedik. Çünkü o bizim yanımıza 2 saat gelir, 3 saat gelir. Bu zamanda biz onu ancak hansı ilmi çeşidik. Ben ona göre dediğim ve indi de onun üzerindeyim ki Azerbaycan'da köyce təhsili. Birbaşa Azerbaycan təhsili məhvidir. Bugün ali məktəblərə qəbul imtihanları nəticələri, buraxılış imtihanları nəticələri təhsilin nəticəsi deyil, məktəbin nəticəsi deyil, təhsilin azın nəticəsi deyil. Bu hazırlık kurslarının ve repetitorların nəticəsidir. Ama nəticəsizliyi birbaşa məktəbin nəticəsizliyidir. O uşaqlar var ki, bizim Azərbaycanda 2020-ci 235 tane məktəbdə ümumiyyətlə heç kim ali məktəblərə qəbul ola bilməmişdi. Və yaxud da ki, buraxılış imtihanları nəticələri qənaət bəxş deyildi. Bu artıq Azərbaycan təhsilinin nəticəsidir. Yəni sizin öyrətdiyiniz olardır. Məhz sizin öyrətmədiklərinizi repetitor öyrədirlər. Yaxşılaşdıran budur. Amma bu da bütün ailələr üçün əlçatan deyil. Bu günləri Bakı şəhərində bir qrup üzrə hazırlığa getmək valideynə 350-400 manata başı gəlir. Hansı valideynin bu qədər imkanı var? Və yaxud da ki, əgər məktəbləri növdədir, bu bilikləri keçməkdirsə niyə öyrətmir? Yenə deyirəm, mən öz kommersiya maraqıma görə deyə bilərəm ki, əladır hazırlıq kursu, repetitor əladır. Çünki mən qazancım budur. Amma bəs imkansız insanlar, bəs bizim vicdanımız, təsəvvür edin nə baş verdi? İkinci qrupdan beynəlxalq münasibətə verici imkansız ixtisasını atlar üçüncü qrupa. Coğrafi müəllimi Hüseyin dedi ki, siz mütləq üçüncü qrupa coğrafi fənni tədrisi salmalısınız qəbul imtihanına. Niyə? Bizim yanımıza şart gəlsin. Ay qardaşım, gəlin siz orta məktəbdə dərs keçin. Mən yenə də deyirəm, bu günləri repetitor yanına hazır kursuna getmək uşağa pis baxırlar. Sanki bir tərbiyyəsiz bir işlə məşğul, ayıb kimi baxırlar. Bu günləri bütün uşaqlar öz uşaqlıqlarını yaşamırlar, məktəb həyatlarını yaşamırlar. Səhərdən axşamacan o hazırlıq kursu, bu kursu, bu repetitor yanı ağacınıza gəlsinlər. Valideyn oradan borç tapır, buradan borç tapır. Mən ona görə deyirəm ki, uşaqlar asudə vaxtın səmərəli təşkil edə bilmir. Bir dənə soruşsanız ki, hansı kitab oxumusunuz, hansı filmə baxmısınız, hansı teatrə getmisiniz, asudə vaxtınızı necə keçirəcəksiniz? Yazırlar, səhərdən axşamacan gəlsinlər. Bu günləri məktəb vaxt ikisidir. Girib görsəniz, 11 sinflər direktorlarla bu və ya digər yollarla razılaşırlar. Məktəbə getmirlər, hazırlıq edirlər. Çıxış yolunu mən deyim. Yeganə çıxış yolu qəbul imtahanını sadələşdirməliyik. Niyə siz 11 sinfin uşağından 5-6 ilə əvvəlki biliyini yoxlayırsınız? 9 sinflə biz qurtardıq məktəbi. Attestat verdilər, əvvələ şahidətnamə edin. Attestat verdik. 9 sinfə qədər məsələ bitdi. Biz qəbul imtahanında yalnız 10-cu və 11 sinfin bilikləri yoxlamalıyıq. Onda da 2 tane kitab olacaq. Uşaq onda özü belə oxuya bilər və yaxud da az müəllim yanına gedəcək. İndi isə mən valideynlər tanıyam ki, uşaqlarını 1-ci sinifdən 11-ci sinifə qədər ən azı 6-7 dənə fərqli özəl müəllim yanına qoyurlar. Bəcər bu məktəbə də gedir, sonra müəllim yanına da gedir. Niyə? Bəs məktəbin öhdəliyi, məktəbin funksiyaları, niyə bunu yoxlayan yoxdur ki? Bu məktəb qanunvericiliyi bu tələbləri yerinə yetirməlidir. Yetirə bilirmi? Təhsil, dövlət imtahan mərkəzinin qəbul imtahan qaydaları çox çətindir. Düzdür, diaqnostik imtahanları keçirir, monitorinq imtahanları keçirir. Bilirsiniz, bir mənalı şəkildə biz qəbul imtahanlarını sadələşdirməliyik ki, hamı üçün açıdan olsun. Hər kəs rahatlıqla oxuya bilsinlər. Mənim belə deyim, narahatlığım bəs bu məqam üzərindəyim. Kəman bəy, deyirsiniz ki, məktəb vaxt etkisidir. Yəni, belə çıxır ki, heç bir məktəbə getməyən əhəmiyyəti yoxdur. Bir mənalı şəkildə mən sizə qeyd edeyim ki, bəli, Azərbaycanda mövcud vəziyyətdə məktəb vaxt etkisindən başqa bir şey deyil. Yaxşı dostlar tapa bilərsiniz. Yaxşı bir gəzintiyə gedə bilərsiniz. Amma keyfiyyətli təhsil təmin olunmur. Mən fikrimi tamamlayım üzr istəyirəm. Bilirsiniz ki, ötən il təyin olunan nazirimiz müasir dünya görüşlü xaricdə təhsil almış bir kadrdır. Bu halda bu cür müasir biliklərə malik bir şəxs kölgə təhsilindən Azərbaycan məktəbini qurtara bilmirmi? Niyə məsələ, bax, bu maraqlıdır, sual doğur? Bilirsiniz, əslində Emin müəllim çox gözəl təhsil bilicisidir. Onun sizin də qeyd etdiyiniz kimi bilik və bacarıqları təhsili Azərbaycan təhsilinin inkişafına böyük töhfə verir və verəcək. Bugün Azərbaycanın beynəlxalq olimpiyadalarda qalibiyyəti məhz birbaşa Emin müəllimlərdə təhsil nazirə şöbə müdiri olduğu vaxtda belə təsadüf edir. Məsələnin mahiyyəti ondan ibarətdir ki, bu nazirin tək başına həll edə biləcəyi bir məsələ deyil. Bu günləri repetitorların hazırlıq kurslarının bu qədər kölgə kök atmasını, kölgə təhsilini çevrilməsini və bütün təhsili öz avuşuna almasının əsas səbəbi qəbul qaydalarımızdır. Biz mütləq şəkildə Nazirlər Komiteti qəbul qaydalarını sadələşdirmə aparmalıdır ki, bu problemlər aradan qalsın. Bilirsiniz, Emin müəllim hətta bütün şagirdlərə Gestapo qaydasını tələb qoysa ki, siz saat 8-dən 2-yə qədər məktəbdə olun. Bəs burada keyfiyyət məsələsi var axı. Aydındır mı? Uşaqlar məcburdular. Repetitorluq və hazırlıq kursları bizim seçimimiz deyil, məcburiyyətimizdir. Bizim başqa alternativimiz yoxdur. O məcburiyyəti Təhsil Nazirliyi yaradı. Siz dediyiniz kimi Nazirlər Komitəsinin o qaydaları mı? Qaydaları. Bilirsiniz necədir? Dövlət İmtahan Mərkəzinin test tapşırığı. Amma məncə bu Təhsil Nazirliyinin görəvidir. Təhsil Nazirliyinin işi təhsil siyasətini həyata keçirməkdir. Bu günləri nə baş verir mən sizə deyim.
Bu günləri qəbul qaydaları var. Qəbul qaydalarını təhsil nazirliyi müəyyənləşdirməyib. Dövlət İmtihan Mərkəzinin qəbul və buraxılış imtihanında saldığı suallara cavab vermək üçün sizin orta məktəb biliniz yetərli deyil. Mütləq şəkildə siz hazır kursuna repetitoriyana getməlisiniz. Deməli, biz qəbul qaydalarında müəyyən sadələşdirməni eləməliyik ki, uşaqlar repetitoriyana getməsinlər və ya da az getsinlər, hazır kursuna getməsinlər. Düzdür, hamı deyəcək ki, bəs insanlar müəllimlərlə yerinə dolansın, artıq ikinci bir problemdir. Mən yenə də deyirəm, bu günləri Təhsil Nazirliyi ölkədə qəbul qaydalarını müəyyənləşdirə bilməz. Təhsil Nazirliyi icraçı qurumdur. Amma Təhsil Nazirliyi ne edə bilər? Mütəmadi olaraq məktəb daxili qiymətləndirmələr özünü doğrultur. Məsələn, bütün qiymətləri 5 olan şagirdlərimiz var ki, gedir qəbul imtahanında 150 bal toplaya bilmirlər. Fərqlənmə attestatı ilə bitirənlər var ki, nəticələri yaxşı deyil. Aralarında elələri də var. Deməli, bizim məktəb daxili qiymətləndirmələrimiz ədalətli və şəffafdır. Biz bunu eləməliyik. Ən azından mütəmadi ayda bir dəfə Təhsil Nazirliyi məktəblərdə yoxlama aparsa, söhbət keçirilən dərslərin keyfiyyət yoxlanması və ölçülməsi nəyə də keçirsə, o zaman müəllim məsuliyyətli olacaq ki, mənim uşağım birdən zəif nəticə göstərə. Aydındır mı? Biz bunu dəfələrlə təklif etmişik ki, Təhsil Xidmətləri Əlaqəçi və Təlim Mərkəzi olaraq, gəlin bizə 500 dənə məktəb verin. O məktəbi biz hər il mütəmadi ayda bir dəfə imtahan edək. Nəticəni ortaya qoyaq, keyfiyyəti inkişaf göstərsin, siz görün. Görün inkişaf necə gedir. Müəllim artıq görəcək ki, mənim keçdim dərsə, mənim şagirdim zəif cavab verir. Bu onun əmək haqqına təsir göstərəcək. Onun belə deyək, onunla bağlamış müqaviləni xitam edib edilməməsinə təsir göstərəcək. Ümumi müəllim bunu edə bilməz. Çünki bu təhsil kompleksidir. Siz 150 min müəllim var, 52 universitet var, 52 universitetdə görə nə qədər insan var. Bunları birbaşa eləmək olmaz. Qəbul İmtihan Mərkəzinin burada bir rolu var mı? Bilməli şəkildə. Ölkədə təhsil sisteminə yön verən Dövlət İmtihan Mərkəzidir. Dövlət İmtihan Mərkəzi qəbul imtihanlarını necə istəsə əyişə bilir. Ki, baxmayaraq ki, Nazirlər Komiteti ilə razılaşdırır, amma belə deyil. Mən sizə bir söz deyim, əslində hər iki qurum, istər Təhsil Nazirliyi, istər Dövlət İmtihan Mərkəzi. Nazirlər Komiteti hansı qaydaları müəyyənləşirsə, onlar da imzalayırlar, heç mahiyyətə də baxmırlar. O zaman məntiqinizdən belə çıxır ki, Təhsil Nazirliyi bu məsələyə məsuliyyət daşımır, qəbul imtihan mərkəzidirsə və bu işlərin başında duran da Məleykə Basadədir. Şəxs olaraq yox, qurum olaraq biz danışırıq. Bəli, bu günləri Dövlət İmtihan Mərkəzi təhsilə yön verən bir qurumdur. İstər bakalavr pilləsi, magistratura, rezidentura, hətta dövlət doktorantura pilləsinə, orta ixtisas təhsil pilləsinə. Deyirsiniz necədir? Bütün hamısı gəlib bu süzgəcdən keçdiyinə görə hamı təhsil sistemini bu süzgəcə uyğunlaşdırır. Dövlət İmtihan Mərkəzi belə olmamalıdır. Ha. Bilirsiniz niyə? Dövlət İmtihan Mərkəzinin testlərini təqdim edən müəllif heyəti ya orta məktəbdə işləmirlər və yaxud da şəxsi məhsulları olaraq test tapşırıqlarını hazırlayırlar. Bu günləri Azərbaycan təhsil sistemi ancaq yönləndirilib qəbul imtihanlarına. Amma belə deyil axı. Yaxşı məktəb o məktəb deyil ki, onun məzunları 600-ə yuxarı bal toplayırlar. Yaxşı məktəb o məktəbdir ki, onun məzunları şəhiddir, əskərdir, yaxşı anadır, yaxşı vətəndaşdır, yaxşı ustadır. Qəbul imtihanları bilik göstəricisi deyil, test imtihanları savadı yoxlayan ölçən deyil. Yaxşı əzbərləyən uşaqlar var ki, 3 dənə cümləni ardıcıl deyə bilmirlər, amma əzbərləyib yaxşı nəticə göstərə bilərlər. Test bilik göstəricisi deyil, test sadəcə seçim üsuludur. Siz bu qədər çox imtihan iştirakçısını bu vasitələri yoxluyursunuz, ölçürsünüz ki, biri digərindən bu qabiliyyətinə görə seçilir. Şaban bəy, bir şeyi xatırlatmaq istəyirəm sizə. Təhsil Nazirliyi ilə Tələbə Qəbul Komissiyası arasında daimə bir mətbuatda gedən müzakirəmi, münaqişəm deyim, bu cür proseslər gedirdi. Təhsilin bugünkü vəziyyətə düşməsi onun mu səbəbi sizcə? Birisi necədir? Onun nəticəsi daha doğrusu. Mən göstərim sizə, hər il Abituriyent 12 jurnalı vasitəsilə imtihan nəticələrini ortaya. Və məsələn, bu jurnaldır və bu jurnalda sxemlərlə baxın, hamısından göstərirlər ki, imtihan iştirakçıları əsasında, görün, bax, ölkənin bütün rayonları üzrə, məktəblər üzrə, hətta məktəblərin şagirdlərinin verdiyi cavablar üzrə belə diaqramlarla hər şey ortaya qoyurlar. Burada kimi yoxluyurlar olan? Onlar ancaq imtihan iştirakçılarını yoxluyurlar və deyirlər ki, nəticə zəifdir. Təhsil Naziri isə ümumi nəticə əsasında deyir ki, yox, nəticə yaxşıdır. Məhz iki qurumun arasında mübahisənin səbəbi Dövlət İmtihan Mərkəzinin elmi statistik təhlillərlə orta təhsil məktəblərində tədrisin keyfiyyətinin aşağı olduğunu qeyd edir. Təhsil Naziri isə bunun əksinə deyir ki, yox, bizim kifayət qədər tədris prosesimiz keyfiyyətlidir, biz inkişaf edirik, çiçəklənirik. Və məhz mübarizə və müzakirə predmeti, mübahisə predmeti bu qurumların arasında budur. Amma təsəvvür edin, Dövlət İmtihan Mərkəzi bu il nə edir? Bütün suallarımızın sadəsələr və siz görəcəksiniz ki,
Məsələn, bu il 700 bal olmadı. Birdən-birə 100 nəfər 700 bal topladı. Hamı deyəcək, aha, Azərbaycan təhsili inkişaf edir. Ümumiyyətlə, test imtihanı keyfiyyət göstəricisi və keyfiyyəti yoxlayan ölçən alət ola bilməz. Sizin maksimum bal toplayanlarınızın çox olması təhsilin keyfiyyətli olmağı demək deyil. Siz baxın, görün. Mən bayaq bir dəqiqəm dedim. Ali məktəb məzunlarımızın 42% yalnız ixtisas üzrə işləyirlər. Yəni sizin keyfiyyət göstəricisi 50%-ni aldın. Yəni orta məktəbi bitirə bax, tutarım sizin özünüz və yaxud da ki, yaxınınız 11-ci sinifi qutarır. Yolda bir qəza baş versə, o ikinci tip yardım göstərə biləcək və yaxud da özünüz göstərə biləcəksiniz. Bir mənə olan yox. Və yaxud da evdə hər hansı bir elektrik naqilində bir problem baş versə, təmir edə biləcəksiniz. Yox. Təhsilin işi insanı həyata hazırlamaqdır. Ona tarixi əzbərlətdirmək, coğrafiyanı, kimyanı, biologiyanı əzbərlətdirmək deyil. Birincisi şəxsiyyəti yetişdirməkdir. Və yaxud da ki, sizin üzərinizə kimsə hücum edir, özünüzü müdafiə edə bilirsinizmi? Xeyr. Məktəb nədir? Sizi həyata hazırlayan müəssisə. Amma biz nə deyirik? Mənim oğlum, qızım yaza bilmir, deməli məktəb dərs keçmir. Tamam, bu lazımdır. Bu da vacibdir, bu əsasdır. Amma bundan da önəmli, siz həkimə gedəndə həkim soruşur, haranız ağrıyır? Deyirsən, buram ağrıyır. Burada nə var? Siz öz orqanınızı belə tanımırsınız. Məktəb sizə bunu öyrətməlidir. Məktəb sizi həyata hazırlamalıdır. Yəni siz artıq məktəbi başa vuranda, ali məktəbi təhsil almasanız belə, özünüzü idarə etmək bacarığına malik olmalısınız. Kimsə gedir işə müraciət edir, deyir nə iş versən işləyərəm. Aydındır mı? Bu adam nə olacağını belə bilmir. Halbuki siz 10-cu 11-ci sinifdə peşə yönümlü siniflər yaratmaqla insanlarda müəyyən bacarıqlar formalaşdırmalıydınız. O demək deyil ki, hamı ali təhsil edəcəksin. İnanın, təhsilin keyfiyyət artımını həyata keçirmək üçün cəmi cümlətən 6 ay vaxt lazımdır. Hər ay yoxlama keçirsən, nəticə zəif olanlarla yolunu ayırırsan və ortada keyfiyyətli bir nəticə alınır. Kəman bəy, bu təhsilin vəziyyətinlə bağlı Təhsil Nazirliyi ilə Tələbə Qəbul İmtihan Mərkəzi arasındakı bir müzakirə mi, mübahisə mi deyək, təhsilin vəziyyətinin yaxşılaşdırılması istiqamətində atılan adımlarla bağlı daha yüksək strukturdan, yəni hətta dövlət başçısı səviyyəsində bir addım atıla bilməzmi ki, bir-birini anlayışla bu qurumlar yola versinlər? Yəni, təhsilimiz də bu vəziyyətə düşməsin. Məsələnin mahiyyəti fərqlidir. Yenə deyirəm, bilirsiniz, Dövlət İmtihan Mərkəzi yalnız imtihan keçirən bir qurumdur. Və o, dövlət standartlarının reallaşmasını təmin edir. Məsələn, Dövlət İmtihan Mərkəzi fikirləşir ki, 11-ci sinifi qutaran şagird dövlət tərəfindən müəyyənləşmiş bütün standartları yiyələnib. Yəni, o, oxuma bacarığına malikdir. 11-li oxuyubsa, 11-li buna dərs keçir və qiymət yazıbsa, bu nə deməkdir? Siz sözlülü vəsifə sizə verilirsə, siz deməli maşını idarə edə bilirsiniz. Əslində, sözlülü vəsifəsinin mahiyyəti odur ki, siz avtomobili idarə etmək hüququna maliksiniz və bacarırsınız. Bütün problemli situasiyada çıxa bilərsiniz. Dövlət İmtihan Mərkəzi də deyir ki, siz buna atestat vermişsinizsə, deməli orta məktəbi bitirib, sizə buna illik, yarım illik qiymətlər yazmışsınız, atestatda da bütün yeşil qiymətlər yazmışsınız, deməli bu adam bu fənni, məsələn, tarixdən 5 yazmışsınız, 5 səviyyəsində bilir. Mən də bunu 5 səviyyəsində sizin verdiyiniz qiymətə uyğun yox deyirəm və məlum olur ki, sizin verdiyiniz qiymət reallıqdan uzaqdır. Siz bu vəli-gəli yollarla qiymət yazmışsınız. Buna müdaxilə etmək mümkün deyil, istər ölkə başçı səviyyəsində olsun, istər Nazirlər Kabineti. Hər kəs özünə əsaslandıracaq ki, mən standartlı, reallaşmış standartları yoxlayıram bir ölçüləm. Mən hər hansısa bir təhsildə keyfiyyəti həyata keçirə bilmərəm. Təhsil Nazirliyi isə deyir ki, mənim öhdəliyim ali məktəbə qəbul üçün uşaq hazırlamaq deyil. Amma məsələnin mahiyyəti budur ki, bəs bunun alternativində siz nə edirsiniz? Gəlin baxaq. Gəlin görək, yaxşı siz ali məktəbə uşaq hazırlamırsınız. Siz şəxsiyyətli yetişdirə bilmirsiniz axı. Siz vətəndaşlı yetişdirə bilmirsiniz axı. Bu sadədə problemlərimiz var. Bu halda məktəb dediyiniz kimi vaxt itkisidirsə, əhəmiyyətsiz bir belə deyək vasitədirsə şagirdlərin yetişməsində bu dövlət büdcəsindən bu təhsilə bildiyimiz qədər hər il milyonlarla vəsait ayrılır. 4 milyard manat vəsait ayrılır. Bu 4 milyard manat vəsaitin o zaman ayrılmasının bir əhəmiyyəti qalır mı sizcə? Bilirsiniz, məsələn necə? Vaxt itkisi dedikdə biz nəyə nəzərdə tuturuq? Bilirsiniz, şagirdlər təkcə bilik yox, eyni zamanda psixoloji hazır olmalıdır. Məktəb öz öhdəliyini 100%-dən 40% yerinə yetirə bilir, 50% yerinə yetirə bilir. Biz ümidliyik ki, bu düzəlsin. Hər il yeni ümidlərlə yaşayırıq, ümid edirik ki, bu düzələcək. Bugün ölkədə 4435 məktəb var, onun 320-si Bakıdadır. Əslində qalsa, bu məktəblərin yerləri axırda hündür mərtəbəli binalara, yaxud restoranlara satılacaq gedəcək. Çünki orta məktəbdə müəllimlər repetitorlara yönləniblər. Biz əgər vəziyyətin düzəlməyini istəyiriksə, mütəmadi monitoring imtihanları keçirməliyik ki, bizim uşaqlarımız da müəllimlərimizin məsuliyyətlərini dərk eləsinlər. Bugün nə uşaqlar adlarını yazırlar rayonlara,
Mərtəbə getirdim keçən il olimpiada qalibələrindən biri bir kişi bundan əvvəl mənim özümü məzun olduğum məktəbdən idi. Mən də çox sevindim, şagirdi sahibini görüşdüm, əminim bu təqdimatda. Mənim oldu ki, bu uşaq ümumiyyətlə məktəbin adı yerləşdiyi bilmir. Adı məktəbdə gedib, hansı qohumu bunu yazdırıb ora. Belə hallar var. Aydındır mı? Yəni mən ona görə də deyirəm ki, burada məktəb ona görə vaxt ikisidir, yox. Bu ikisi bir tərəf. Uşaqlar ən azından gedirlər, vaxtlarını keçirirlər, zəhmət olsa tapırlar. Ən azından məktəbə gedirlər, piyada gedirlər, hərəkət edirlər. Ən azından tənəffüsdə qaçırlar. Bu onlara fayda verir. Ən azından bufetdən nəsə alırlar, yeni bir yemək olur. Onlar üçün yeni qidalanma ola bilir. Mənə görə məktəbin funksiyallığını... Amma o istənilən nəticə deyil axı. Siz özünüz bilirsiniz. Əlbəttə ki, nəticə deyil. Bunu hər birimiz biz bilirik. Bunu bilmənin aynı şəkildə deyil. Çünki hesabatlıq və nəticə önümlü olmadığı bir yerdə siz başqa bir məsələdən danışa bilməzsiniz. Çox sağ olun Kəman bəy, təşəkkür edirəm. Buyurun, mən təşəkkür edirəm sizə.